Mənə dedi gedersen sen ölkə rəhbəri qurtarar. Onlar elə bir imişlidər qanun qayda yaradıb ki, burada mən qurbanım, mən həbs olunmalıyam. Çünki mən həbs olunmasam, mənim kimi 5000 şəxsin onlar canından bezir bu bazarda. Kanalımıza müraciət edən İmişli rayon sakini Elməddin Əliyev bildirir ki, onun bacısının İmişli kolxoz bazarı adlanan ərazidə yerləşən 44 kvadrat metr mağazası var. O, əlavə edir ki, bazarın müdiri Əziz və Zakir adlı şəxslər mağaza təmir olunacaq deyə onları aldadaraq bir müddətliyi bağlayıb və təmirdən sonra xəbər etmədən başqa şəxsə satıblar. Vətəndaş qeyd edir ki, pandemiya dövründə rayonun Malqara bazarında antisanitar vəziyyətlə bağlı həvəskar çəkiliş edib sosial mediada paylaşdıqdan sonra ona videonu silməsi qarşılığında həmin mağazanın ödənişini edə biləcəklərini deyiblər. Vətəndaş bununla razılaşıb, lakin pulu ona ödədikdən sonra polis əməkdaşları onu həbs ediblər. Mənim bazımın 44 kvadratlıq İmişli rayonunun kolxoz bazarında yeri var idi, obyekti. Bunu İmişli rayonunun kolxoz bazarının müdiri Əziz və Zakir əlindən alıb başqa şəxslərə satıblar. Güya ki, ölkə rəhbərim sərəncam verib ki, remonta çıxsın. Remont edəndən sonra bunu başqa şəxslərə satıblar. Mən getdim bunlara müraciət elədim ki, sizə heç bir ölkə rəhbərim o povodu verməyib ki, hansısa başsız qadının, hansısa bir kimsəsiz xanımın vətəndaşın əlindən obyektin alıb, taftalayıb haqqın başqa yerə satasınız, başqa şəxslərə. Mənə dedilər, ged əlinə araçatır verir. Cənab Prezident, mən İmişdirarının Qızılkər kəndinə gələndə gördüm ki, İmişdirarının Malqara bazarı işləyir. Pandemiya şəraitdə antisanitar vəziyyətdir. Mən bunu çəkiliş edib saatlərdə paylaşdım. Bunlar o saatdə onu görəndən sonra mənə zəng elədilər ki, onu pozdur, şərt qoydular mənim qarşıma. Sənin bacın, yerin pulun verək. Mən müraciət elədim, mənə dedilər ki, 400 manata silinir o. Mən dedim, mənim qardaş imkanım yoxdur. Dedilər, biz veririk. 200 manatda bunlar mənim bacım oğlu Bakıya gedəndə yol pulu vermişdilər. 600 manat, güya həmən 7000 manatdan bunlar çıxacaq. Dedilər, sizə yer yox, pul verə bilərik, 7000 manat. Ayın sentyabrın 15-ci günü, cənab prezident, məni çağırdılar İmişlər anına. 15:36-da zəng elədilər, 5 tamamda oldum orada. Mənə pulu gətdilər, saydılar, verəndə dedim yazın ora ki, mən İmişdirarının Qızılkər kənd sakini Şükürov Hüsniyənin yerinin pulunu verdim. Dedi ki, valla mən 65 yaşım var, mən o şey eləmərəm. Pulu götürdüm, çölə çıxanda İmişdirarı 10 metr aralaşmışdım bazardan, İmişdirarının bazar komu, İmişdirarının əməliyyat qrupası, polis şöbəsinin əməliyyat qrupası mənə həbs elədi. Mənə 48 saat nəzarətdə saxladılar. 4 ay ev düz sağa verdilər. 3 dənə də ağır cinayət qoyublar mənim üstümə. Mənə dedi, gedərsən səni ölkə rəhbəri qurtarar. Onlar elə bir imişlidər qanun qayda yaradıb ki, burada mən qurbanım, mən həbs olunmalıyam. Çünki mən həbs olunmasam, mənim kimi 5000 şəxsin onlar canından bezir bu bazarda. Bu adamlar 2 milyon, 3 milyon vergidən yayınıblar. Yoxlansın, xahiş edirəm. Bu adamlar təmiz antisantar vəziyyətdə Malqara bazarı işlədirlər. Bugün dekabrın 15-ci günü, cənab prezidentimiz 14-cü günü sərəncam verib ki, bütün Azərbaycan Respublikasında karantin rejimidir. Bugün dekabrın 15-ci günü bunlar yine Malqara bazarı işlədirdi. İmişdir anında polisi nəzarət edirdi ki, heç bir şəxs burada çəkiliş eləməsin. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. Xahiş edirəm ölkə rəhbərimdən, xahiş edirəm dönə-dönə. Mənim şikayətimə xahiş edirəm cavab ver, cənab prezident. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin fikirlərini dinləməyə və səsləndirməyə hazırıq.